Hamar və parlaq saçlar ilə diqqət mərkəzində olmaq istəyirsənsə, Philips saç düzləndirici doğru seçimdir. Bu feni ilə 160-dan 230 dərəcəyə qədər istədiyin temperatur aralığını seçə bilirsən. İşə salındıqdan sonra sadəcə 30 saniyə ərzində sürətlə qızır və istifadəyə hazırdır. Temperaturun hər tərəfli bərabər paylanması üçün Thermoprotect texnologiyasından istifadə olunub. Bu texnologiya saçlarınızın qayğısına qalır, onların istilikdən zədələnməsinin qarşısını alır. 100 mm uzunluğunda olan lövhələrin materialı keramikadır, lakin səthində keratin örtük var. Bilirik ki, keratin bizim öz saçımızın tərkib hissəsidir və saçları güclü, sağlam edən vacib bir komponentdir. Keratin örtüklü bu lövhələr ilə saçlarını düzləşdirdiyin zaman saç zədələnməsinin və qırılmalarının olmaması üçün sürtünməni azaldır. Cihazı işləy vəziyyətdə unutsan belə heç narahat olma, 60 dəqiqə ərzində avtomatik olaraq sönəcək. İstifadə sonrası kilid təhlükəsizliyi üçün kilid rejimi mövcuddur. Belə ki, bu feni ilə saçları düzləşdirmək asan və sürətlidir.